Şanxay Əməkdaşlıq Təşkilatının Astanada keçirilən zirvə toplantısı çərçivəsində Azərbaycanla Çin arasında strateji tərəfdaşlığın qurulması haqqında birgə bəyannama qəbul olunub. Tərəflər iqtisadi və mədəni sahələrdə əməkdaşlığı genişləndirməyə, regional və qlobal sülh, sabitlik və inkişaf fəaliyyətini birgə irəliləşdirməyə dair razılıq əldə ediblər. Sənəddə ərazi bütövlüyü və suverenliyə qarşılıqlı hörmət ifadə olunur. Azərbaycan tərəfi vahid Çin prinsipini qətiyyətlə dəstəkləyir. Tayvanın Çin ərazisinin ayrılmaz hissəsi olduğunu tanıyır. Bəyannamədə bir kəmər, bir yol çərçivəsində bütün sahələrdə praktik əməkdaşlığı dərinləşdirmək əksini tapır. Həmçinin Çin tərəfi orta dəhlizin tikintisində və istismarında fəal iştirak etməyə hazır olduğunu bildirir. Çin COP29-un Azərbaycanda keçirilməsini alqışlayır. Şanxay Əməkdaşlıq Təşkilatında Azərbaycanın hüquqi statusunun yüksəldilməsini dəstəkləyir. Azərbaycan tərəfi BRICS-ə daxil olmaq arzusunu ifadə edir və Çin tərəfi BRICS əməkdaşlığında Azərbaycanın iştirakını alqışlayır. Sənəddə də qeyd edilir ki, təhsil müəssisələrində Azərbaycan və Çin dillərinin tədrisi təşviq olunacaq. Çin vətəndaşlarına bir tərəfli qaydada bir il müddətinə vizasız rejim tətbiq ediləcək.